ben bu şeylerin acısını çok yaşadım. Azerbaycan telemekanında 26 ildir xalqın sevgisini kazanan telaparcı Lamiye Ələkbərova hansı səbəbdən gözyaşı töktü? Bu evimizin sirridir, Vüqar, mən bunu danışıram sənə, amma çox həssas yerimə toxundun. Siz xərçəksiniz. Bəs sən benim xərçək deyilsən. Mən balaca oğlumun anadan olmağının sevincini yaşayabilmemişim. Seçilen teleaparıcı iki oğul anasının aile faciəsi sizi de qəhərə boğacaq. Girdiniz mi tabutun altına? Girmişim, ben girmişim. Yoksun sen sokaklarda, yoksun. Kovaladılar, bir de gittim girdim. Tuttular elimden, çektiler qırağacı. Olmaz. Pilləkandan yuxarıdan düz nə tərə aşağıya qədər gəldimsə, bax belə, qan apardı məni, ağzım, burnum, hamısı qanadı. Bütün bunlar günün sədasında, magazin gündəmində.